Gördüyünüz görüntülər düşmən Ermənistan tərəfindən çəkilib. Başları üzərində uçuşan, daha sonra üstlərinə alov yağdıran isə Azərbaycan ordusuna məxsus haroplardır. İsrail istehsal olan Harop kamikadze pilotsuz uçuş aparatı bu gün gecə saatlarında düşmənə məxsus bunkeri darmadağın edib. Rəsmi iddialara görə həmən bunkerdə bir erməni general, polkovnik və digər yüksək rütbəli zabitlər olub. O da qeyd edilir ki, dağıdılan bunkerdən kiminsə sağ çıxmaq şansı olmayıb. Ümumilikdə isə günün qəhrəmanı olan Harop bu gün xeyli sayda düşmən tankını məhv edib. Ən yeni və tam videoları sizə təqdim edirik.